Kömək olmadı yağışın qarın, kömək olmadı yağışın qarın, həsrətin alovu doya bilmədi. Şairim bu səfim bu günahların, nə yağış nə də qar yuya bilmədi. Mərhəmət açandan səf olub axı, gəl indi başa sal fələk zalıma, onun kefsiz günü kef olub axı, o fələk yazmaz mənim halıma. Sınmış ümidləri təsəvvür elə, yıxılan bir evin dirəyi sınıb, şair də eyni ilə yaşayıb, belə özü diş dayanıb ürəyi sınıb, elə sındırmısan sınan ürəyi, üçün şaxtası da dondura bilmir, adamın əsrətdən yanan ürəyi bəxtinin şəmini yandıra bilmir.